Yaman darıxmışam sənin üçün, yaman. Mən əsir düşmüşəm öz istəyimə. Nifrəti gizlətmək asandan asan, sevgini gizlətmək mahalmış demə. Haraylar yüksəlir könüldən yenə, bu necə haraydı, bu necə haydı. Öhdəmdən gələrdim, gözüm üzünə, qulağım səsinə darıxmasaydı. Elə bil hər yerdən üzülüb əlim, mən azıb qalmışam qəm dərəsində. Dirilib yaşanır sənli günlərim, sənsiz günlərimin xatirəsində. Yaman darıxmışam, bu nədir yenə? Ağlım sağa baxır, ürəyim sola. Ürəyim dönübdü göy göyərçinə, qonub sən gedəli, sən gələn yola. Yaman darıxmışam, hər axşam çağı, arzumu günəşin telinə sardım. Mənimlə olsaydı mən darıxmağı, zamanı ən uzun ölçü sanardım. Yuxuma gəlmişdin, qısıldıq küncə, danışdıq, yeləsdi, dağıldı dərd qəm. Kölgəyə dönmüşdüm səni görüncə, sənin işığında yox oldu kölgəm.